Sumqayıt şəhəri, Xəzər bağları, Həmrəylik küçəsinin sakinləri Həmrəy olaraq verilişimizə üst tutublar. Dərdlərinə çarə tapmaq arzusu ilə problemin qaynar xəttinə müraciət edənlərlə Könül Ərşadlı görüşüb. Bura Sumqayıt şəhəri, Xəzər bağları, Həmrəylik küçəsidir. Sakinlərin Həmrəy olub bir ağızdan səsləndirdikləri şikayət isə məhəllə daxili yolları ilə bağlıdır. Buradakı yolların bərbad olması yağışlı havalarda ərazidə keçilməz gölməçələrin yaranmasına səbəb olur. Küçədə daim gölməçələrlə qarşılaşan məktəblilər artıq onlara ad da veriblər. Göy göl və Maral göl. Lakin burada adlarını qeyd etdiyimiz göllərin füsunkarlığından əsər əlamət yoxdur. Gözəlliyi isə palçıq və toz torpağa vəzedir. Nəzərinizə çatdırım ki, küçə nə bugün, nə də dünən yaranıb. Sakinlərlə söhbətimdən belə başa düşdüm ki, küçə düz 50 il bundan öncə salınıb. Bu illər ərzində isə minlərlə sakinin istifadəsində olan yol bircə dəfə də olsun təmir edilməyib. Sözü gedən küçədə yol uzun, şikayətlər isə klassikdir. Təmirsiz küçəyə taksi və ya təcili yardım maşınlarının gəlməməsi, sakinlərin palçıqlı ayaqlarından utancı, məktəblilərin qarşılaşdığı əziyyət və s. Digərlərini isə elə onların dilindən eşidək. Hər dəfə olaraq saçın adından 5 manat, 10 manat, 20 manat yığılır. Öz hesabımıza yol düzəltmək üçün bir. Qışda bura girmək mümkün deyil bir. Hamı kasıb ailə. Hamı öz ailəsini cüzdən dolandırır. Və biz məcburuq ki, yayın qışına baxmayaraq da. Qışda bütün hamı evindən uşaq çıxır məktəbə. Heç bir məktəb onu qəbul eləmir ki, palçıqla, zıqla girirsiniz məktəbə bir. Biz ayda şəxsən mən ayda 140 manat 3 şıxa pul verəm taksi üçün bir. Xəstələnirik. Nereden alır 140 manatı? Bıraq taksi gəlmir. Yola çıxmaqsan taksi gəlmir. Skor qətiyyən qapını döymür. Deyir, mən gəlmirəm. Yol bərbatı gələ bilməm. Demək olar ki, yola çıxırıq da bir. Hamımız gənc insanlarıq da düz. Gənc yaş fərqi yox deyir bir. Utanırıq biz marşruta minməyə. Yolda hamı bizə baxır. Görürsən, bu harda yaşayır. Ayaqqabılarımız palçıq günündə. Evə mən baxlar qoymuşam ki, uşaqlar məsəl üçün adi hadisə bir çıxaranda ara günlərdə bir. Utanmayaq biz marşruta minəndə. Sakinlər deyir ki, aidiyyatı quruma yolla bağlı dəfələrlə şikayət ediblər. Bir neçə gün öncə şəhər bələdiyyəsi tərəfindən problemin qismən həlli üçün müəyyən addımlar atılıb. Lakin sakinlər deyir ki, nə qədər ki yollar asfaltlanmayıb, bu məsələ ilə bağlı çətinliklər də keçməyəcək. Onu da qeyd edim ki, sözü gedən küçədə eyni zamanda kanalizasiya problemi də var. Elə bu yüzdən yollar da əsaslı təmir olunmur. Kanalizasiya xəttini isə sakinlər özləri qustar üsulla çəkiblər. Bu isə mütəmadi şəkildə lükların dolub daşmasına və tutulmalarına səbəb olur. Elə çəkiliş zamanı da növbəti belə tutulmanın və lükun təmirinin şahidi olduq. Amma sakinlər deyir ki, gördüyünüz bu təmir də müvəqqətidir. Bir həftə sonra yenidən bura yollansanız, eyni yerdə eyni problemlə qarşılaşacaqsınız. Biz şikayət eləyəndən sonra gəldilər, bələdiyyədən gəldilər, 3 maşın daş döktülər bura. Şibil, nədir bu? 6 şeylə qarışıq, nədir o? Gillə qarışıq. Gil çökdü aşağıya, yağış yağan kimi daşlar qaldı üstündə. Mənim uşağım, nəvəm məktəbə gedəndə deyir, nənə, biri göy göldü, biri maral göldü. Gör nə vəziyyətdir ki, biz turbalardan tuta-tuta keçirik buradan. Bizim kanalizasiyamız yoxdur. Bax, yalandan özümüz pul yığıb, balaca turba almışıq. Vəssalam, su da o turbanın içi ilə gedir. Bütün kanalizasiya şeyləri hamısı küçəyə çıxır. Hamısı uşağın, böyüyün, hamısı əyağımız batır bu kanalizasiya. Zibilə, mibilə, bax, yaşadığımız da budur, özünüz görürsünüz. Sakinləri dinlədikdən sonra yollandıq birbaşa Sumqayıt Şəhər Bələdiyyəsinə. Suallarımıza qurumun Memarlıq və Mülkiyyətə Nəzarət Şöbəsinin rəisi Babək Hüseynov cavab verdi. Bildirdi ki, yolların asfaltlanması üçün öncə ərazidəki kanalizasiya probleminin həll olunması vacibdir. Bu yaxınlarda vətəndaşların müraciəti daxil olmuş. Həmrəylik küçəsinin asfaltlanma ilə əlaqədar yoluna baxış keçirilmiş. Həqiqətən həmin ərazidə yolun pis vəziyyətdə olduğu aşkarlanmışdır. Vətəndaşların sorğunu əsasından təcili surətdə biz həmin ərazini abadlaşdırdıq. Yəni şlak gətirdik, tökdük ora. Havaların bugünkü gündə yağışlı keçməsini nəzərə alaraq və bir də bələdiyyənin maliyyə imkanları bir balaca hazırda məhdud olduğuna görə gələcəkdə həmin yolun asfaltlanması nəzərdə tutulur. Lakin onu da qeyd edeyim ki, həmin ərazidə kanalizasiya xətti bərpa olunmamış, bizim orada hər hansı bir asfaltlanma işləri aparılması doğrudan da uyğun deyil. Çünki asfalt işləri aparsaq, təkrar olaraq yenə əvvəlki vəziyyət yaranacaqdır. Odur ki, orada kanalizasiya xətti bərpa olunsun və bələdiyyənin
sosial-iqtisadi inkişaf proqramına uyğun olaraq asfaltlanma davam etdiriləcəkdir. Ərazidəki kanalizasiya problemini aydınlıq gətirmək üçün isə Azərsu Açıq Səhmdar Cəmiyyəti ilə əlaqə saxladıq. Suallarımıza qurumun mətbuat xidməti və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi Anar Cəbrayıllı cavablandırdı. Qurum rəsmisi bildirdi ki, həmin ərazidə mərkəzləşdirilmiş kanalizasiya infrastrukturu mövcud deyil. Abşeron yarımadasının master planında hövzə prinsipinə uyğun olaraq ilkin araşdırma işləri aparılıb və gələcəkdə infrastrukturun yaradılması nəzərdə tutulur.